Atamı körpə vaxtında itiməsəydim, mən bəlkə də ən məşhur aşıq olardım. Amma tərtərdə biz yaşayırdıq, o Kəlbəzərdən götürüb gələndə. Orada aşıq tanımırdım kimdir, nəsidir. Mən bunu ancaq o qədər həvəsində olmuşam ki, getmişəm məktəbə. Məktəbdə inan Allaha fikrim qalıb sazın yanındakı 3 dəfə barmağımı qoza qartalı salanda hara vuracam, bir dəfə hara vuracam. Amma müəllim də orada öz üstündə danışır. Yəni məktəb oxumamışam, belə deyim. Sazı özüm öyrəndim, müəllim yanında olmadım. Allah bir vergi kimi verdi mənə. Gəldim biraz Bakıda çətinliklərim oldu, amma şükür Allahın bu gününə. Yəni əsas odur ki, xalqın sevgisini qazandım. Yəni mən hər dəfə evirdə deyirəm ay Allah, mənim əlimdən hər şeyi alma, bu xalqın sevgisini alma. Amma düz deyirsən, sazı əlinə alınan hamı yaşlıdır. O vaxtı bilirsən də deyirdilər ki, nə aşıqlar gəldi, sığın aşıqları qarşı deyil. İndi hamı yaşlı deyirlər. Amma gərək onun dərinliklərini biləsən. Mən də bilmədiyimə görə heç vaxt özümü aşıq demirəm. Hə, valla, demirəm. Çünki onun dərinliklərini gərək biləsən. Onun dərinlikləri uzanır, qurtarmaq bilmir. Yaxşı, indi burada faktiki olaraq bastanlar belə çıxır ki... var, dönməz var, kərarlar var, təzinislər var, müxəmməs var. Dodaq dəyməz. Dodaq dəyməz. Bunları gərək bilmədinsə, onda nə bilim, onu səddi dəyərli qalasaq. Gözəllik budur. Görsən, mübariz neçə izahın verdi. Mən indi mən onu bilirəm, mübarizsiz bilirəm. Amma mübariz, onu bax, gözəllik budur. Adam var, heç musiqidən anlayışı yoxdur, muamdan anlayışı yoxdur. Elə oturub danışır ki, elə bir Alim Qasımov, Halib Babayev kimi danışır. Amma görürsən, saz, məsələn, bəlkə də bunu 99% bilmirdi. Mən inanla bilmirəm. Əlbəttə, bu aşıq deyil bu. Bu şovmendir. Özü də deyir. Mən görürsən, deyir, aşıq çətindir. Çünki aşıqda elə bir şeylər var ki, hələ ki, mən də onu tam bilmirəm. İçdiklərimə görə də. Nağıllar var, dastanlar var, min dənə. Bunların hamısını bilmək lazımdır. Ona görə də bu həmişə, deyir, mən aşıq deyiləm, həvəskar bir şovmenəm də, yəni, ona görə də, yəni, qəbul olunur, düz danışdığı üçün də qəbul olunur. Yox, dedin, nətər olursan bu gündəmdə qalsan, fikirləşmədən tez dedim, gündəmdə qalmaq üçün olduğun kim olasan. Mən ilk dəfə Bakıya gələndə də mana müəllimə işləmişəm, ha, məni götürüb ansambula, ilk dəfə verilişdə deyirəm, Allahım olsun, götürdü ansambula, sonra mənim qardaşım gəlmişdi, xarici ölkədən dedi ki, yox, səni mən aparacam. Aparacam, get mənim yanında işlə. Bir manah müəllimdən haradasa bir üç say, zat belə işləyəndən sonra deyədim, manah müəllim, mənə izaza verməm, gedib. Oradan gələndə yenə sən axtarıb tapacam, yenə sən. Axtardınız, tapdınız. Sonra gəldim ki, maşallah. Gəldi, biraz da işlədi. Sonra rəhmətli Cavanşir müəllimdən işlədi. Allah rəhmət eləsin, ondan işlədi. İndi o gündəm deyilsən, gündəmdə qalmaq üçün insan özü olanda, məsələn, mən baxıram ki, bu həyatda başqa cürdür, efirdə başqa cürdür. Ona görə insan özü olanda, heç mən bilmirəm sən nə sual verirsən, içimdən nə gəlir onu deyirəm, məşq eləmirəm, nə bir şey eləmirəm, olduğum kimi danışıram, evdə nətər, burada da belə. Ona görə də o qəbullar, xod onu səhv denən, səhv danış. Əslində biz çox səhvlər edirik də, öz dilimizdə danışırıq, amma qəbul olunur. İnsan özü olanda, ona görə də xalq sevir.